viloyatlardagi avtotex xizmatlar orqali beriladi. Ya'ni bu ham bizlarga bo'lgan mashina. Shunda qaysi mashinalar aytib o'ting? Endi men hozir shartnomasi bor mashinalar aytib o'taman. Damas avtomobili 96 million 900 000 so'm zakidan kiradi. Xudo xolasa avvalo xudo. Молодец, unda. Shu yangilikda tinib-tinchimiz xalqimizga bo'lsa bo'lsin, xalqqa bo'lsin. Assalomu alaykum, Asilboy abonachilari. Hammangiz sog'-salomatmisiz? Qadrli yurtdoshlar, 19 iyun 2024 yil İslam yarıp yatıbdı ortaklar bize. Xorazm Avtotex xizmat avtosalonundamız. Xudo xolasa hozir ko'pchilikni qiziqtirib turgan bu shartnoma. Undan keyin yana bu 12 trekkerlari bo'lib turgan aksiyalar. Xudo xolasa bularni hammasini ko'rib o'tamiz. Nima deydi? Damas, Labo'ga bemalol shartnomalar ochiq, xolang onlayn, xolang shu avtosalonni o'zina kelib bemalol yazılaverəsizlər. Bu masa bizə videolarını başlayırız. Bu istidayı köp durmayımız ortaqlar dom yaman bolub yazıbdır. Görüb bara verəsizlər. Telefon nömrlər ekranınızda boladı. Şu ekranınızda telefon nömrlərə müraciət qıla verəsizlər. Sizdən qızıqdırgan savallar boyuca. Bu masa başlayırız videoların şu an muhaqqı deyib. Videolarımıza layiqini basıb kanalda yəngi olsanız da abunə bolub qoya verəsizlər. Görüb bara verəsizlər bunu. Assalamu alaikum. Hürmətli yurttaşlar. Əsilbay kanalı abunəçiləri, Xorazm Avtotex xizmətinin abunəçiləri, həmməni sağ-salamət yürütməsilər. Yenə Əsilbay kanalı gəlib dəkən bir gün bir iştirak bozan bir azına, xalqqa bir maşla doğrusunda üçüncü əvvəl bütün gün ədəb. Bugün həyətdən kəngi birinci gün, 19-cu iyun. Bugün gündə yəngiliklərimiz, yenə tez günlədə Rasrovskiya məsələsində köp adam gəlib durdu. Əsasi məsələ, yəni Onyx və tracker avtomobilinə. Səhəbə yaratıq alayıb, girgən çıxan şokun buldur. Səhəl, tixicaya bara verəmiz. Üzü mənəm şu məsələdə gəldi. Nə gət söz indi bu adı? Tracker bilən 12 əsasən, bu aksiyamız Uzafta Sanat bilən həmkarlıqda, Uzafta Motors bir gəlikdə kliniyatıqan aksiya, yəni fəqət vəyətlərdəki Avtotex xizmətlər arqalı bəllədi. Yəni, bu an bizərə bu an bir şans. İndi bizən Xarəzində bu qanışı Avtotex xizmətlər salonunda buladı. Bizən avto salonumuzda buladı. Bu nərsə, bu, mən olayım ki, xalqımızı bu an bizərə bu an şansı. Şu xalqımız əlində bizə özəmizi aqlaq yatıqanımız. Yıqala versə, Uzafta Motors və Uzafta Sanat alda bu an vəzifələrimizi toluq kanuni tərzdə bəcərib. Şudan əldində şans çəkəyənimiz səbəbli bizə əbər tutdu. Bunun üçün bizə də əvvəla Uzafta Motorsa, Uzafta Sanata, xalqımıza hətlədən gətlə rəhmət ətama. Bunu bəriş tərtibi trakker avtomobilinin əldində 60%-ını törəsənizlə, qalan qısmı 40%-ı 18 aya 0%-dan bəllədi. 0%-dan? 40%-ın üçündə özünü töləydi də? 40%-ın üçün töləydi. Yəni, 18 ayda, 1,5 ildə. 18 ayda, 1,5 ildə. Qala versə, trakker avtomobili 70%-ını törəsənizlə, qalan 30%-ını 2 ildə 0%-dan törəb bələdi. Şunda indi bu, Mürbəkə gücə girib başladı mı? Yox, hələ azıca gücə girgən yox, bugün yəl girgən yox. İndi şunu bizə tuturubmuz, tərtiblərini təşəb bələmiz ədi qaytadan, şunu təşəqəndən 2 in aytamız. Ki, 12 avtomobilinə əldinə 50%-ını törəsəniz, 2 ilə 0%-dan kredit əsasında bəllədir. Yəni, özəmizdən bəllədir o an. Bankiya var, sərsan bulub, yana qatına yürüş şərtləməz, ava gəlisilik. Bir pasport ilə gələdi, şərtləməsini qılamız, kredit tərifini təkşirib görəmiz. Şunda 50%-ını 24 aya bölüb töləyədir. 2 ilə bəllədir o an, qulaqlasa. Yaxşı ilə ki, bu? Qala versə, bir gündə həmişə gedir üçün maşınlarımız əmməsi satıda təyar. Damas avtomobilam qoşuldu, hürmətli yurttaşlar. Damas avtomobili şərtnaması yoxadır, köpçilik bilərdi, köpçilik bilmirdi. Ava? Hazırlı gündə Damas avtomobili, Damasa, Labuğa, Damas Uvana şərtnamalarımız mövcud. Hə, onlayn yazıla verədi BMW? Onlayndan gəlib, özəmizi şöyrdən gələm, yazılıb bələrəmiz. Hə, şöyrə gəsəm bu oladı? BMW alıb. Şunda qaysı maşınlar aytıb ötün? İndi mən hazırlı şərtnaması bağ maşınlar aytıb ötəmən. Damas avtomobili 96 million 932 000 yetkəzib bir iş müddəti noyabr ayı. İ, Labo avtomobili 96 million 370 000 yetkəzib veriş bir ay, uzaqı. Bir ay. Ava, uzaqı. Əldirək gələcəm bugün, 15 gündə bugünləm gəlib durdu. Ki,
12 avtomobilini barcha modellarini shartnomamiz bor. Uy mashinalari ham tayyor. Aha. Traktor avtomobilini barcha modellarini shartnomamiz bor. Avtomobillarimizning modellari mashinalardan tayyor. Gelib do'rimim ketaverasizlar. Uy 12 va traktor avtomobillar qo'shimcha ravishda 1 million so'm kechbek. Uy avtol filtr, ya'ni birlamchi to'bir xizmatlari besplatni qilib berilgan. Besplatni. Ha, bu o'zimiz idoramiz tomonidan qilingan aksiya. Avtol xizmat o'zingizdan. Bularda o'zgarish yo'qmi, Umirbek aka? Taxvillarda o'zgarish hozircha yo'q. Malibu avtomobilimiz ham mavjud. Barcha modellari, barcha variantlari. Aha. Captiva avtomobilimiz barcha variantlari mavjud. Shartnomasi i mashinam premier variant tayyor. Equinox avtomobilimiz ham barcha variantlarini shartnomalarimiz ham mavjud, mashina ham tayyor. Bu ham keshbek bor. Malibu'ga, Captiva'ga, Equinox'a bular ham 1 million so'm keshbek bor. Qani shu Captiva'ni ham bora oldim. O'tgan safar Umirbek aka shuni bahosini so'rabdi. Endi baribir ko'pchilik biladi, ko'pchilik bilmaydi-ku. To'g'rimi? Ya, Captiva avtomobili eng premier varianti, narxi 334 million 900 ming so'm. Aha. Avtomobilimiz gelib ishlab ham ko'rsatishingiz mumkin. Avtomobilimiz kaputasında motor 1.5'lik turbin hesaplanadı. 4 poşun. Hı-hı. Benzin rasxodu 11.6 deb yazıp koyup deyindi ortaça. Hı-hı. Şimdi daha neresi de azraq idi. Şehir içinde de köprak geçirdi. Plüsümüz var. Avtomobilimiz uzunluğu 4.60. Yeni 1.8. Belentliği 1.7. Belentliği 1.70 indi bana. 750 deb koyup da var. 75. 1.75. Keyin yana nima tushuntiramiz? Avtomobilimizni benzin bak 52 litr olgan, 52 litr. 52 litr. Diskalanchalik bular bo'lar. Diskasi. Diskasi 18lik. 18. 215 55 18R. 18R. Bina. Ha. Shunda bulara metan basimmiz, ha? Metanni bastirdilar. Bastirdimi? Ha, qo'yibdilar. Metan bastirdilar. Lekin garantiyadan chiqadi, ha? Yo'q, o'zimizga qo'yib beramiz. Ha, beda qo'yiladi, chiqmaydi garantiyadan. Metan propandan shunda qo'yib beramiz. Bundan tashqari yana yurtdoshlar aytib o'tadi. Bizlarda ko'pchilik yurtdoshlarimiz bilmaydi. Biladiganlar ham bor. Ening seximiz bor. Ha, sex. Bemalol gelip mashinani uzattirib, remont qildirib, kuzov almashtirib, kuzovni yangilab, ha, gaz qo'ydirib, shumoyizatsiya, elektriklik, hamma xil turdagi texnik xizmatlar bor. O'zi shuning uchun biz o'tgan safar adli video ishlayapmiz. Kuzovlar tarafda, zapchas do'kon tarafda, gaz ustanovka tarafda, ustaxonalar hammasini aylanganmiz. Mashin temasida nov muammo, nov yordam kerak bo'lsa, shu yerda yechilib turadi. Hammasi yechiladi shu yerda. Nomer kerakmi? Sug'urta kerakmi? Aha. Bank kerakmi to'lov? Nomer olacakmisiz? Mashinani oynasini qaraytiracakmisiz? Hammasi shu yerda. Hammasi ish qilib bitadi mashinlik temalar shu yerda, tamam. Malades Umirbek aka. Ish qilib bir 2-3 marta keldim va o'yladim o'zi Umirbek aka ham endi bloger bo'lib reklama olib, reklamalarga chiqib ketdi, o'xshaydi, bemi yordamchilarga topshiribdi. Yo'q, yo'q. O'yladim-da. Sağ ol aysiz. Rahmat, sağ olun siz ham. Ishingiz omad. Rahmat. Endi so'ng gapimiz so'ng ham bor o'zi. So'ng ham aytib o'tadi xalqimizga bir gaplarni. Yaxshi taklif istaklarini bildirib o'tadi. Ina qurbon aytib o'tdi. Hammangiz shu o'tgan bo'lsam qurbon aytib chin qalbimdan tabriklayman. Yurtdoshlarimizning ishlarini omad. Dehqonchilarimiz qutlu baraka, ina xudoga shukr. Suvimiz ham to'lib tashib ketdi. Dehqonchilarimiz zo'r. Hammaniki shollar ham gullab yashnayversin, paxtalar ham gullab yashnayversin. Asosan asl bayonni yuratgan kanalni yuratganlar chet davlatlardan musofir bo'lib yuribdilar. Yurtdoshlarimiz ko'pchiligi. Yurtdoshlarimiz ham sog' omon ishlab kelish nasib etsin. Ilohim. Kishalarni to'la doldirib gelib shu to'y asillar, mashinasin, uysasin, faqat ma faqat topgan tutgan yaxshi kunda buyursin. Ilohim. Yurtdoshlarimizni. Sizlar ham ishlaringizga omad. Rahmat aga. Qadrli yurtdoshlar, bir qisqa video tayyorlab girdik. Umirbek aka, iminni shundan uchun girdim men. 10x bilan trekerni oldindan to'lab, navo foizsiz muddatli to'lov. Rasrochka. Rasrochka. Bizlar ham ko'p narsalarni o'qib o'tirib, yolg'on ekan bu, yo'q ekan deb gaplardan yalib chiqib keldim menda. O'zi Uzavto Motorsni Telegram kanalına girsam, qarasam hamma viloyatlarda faqat avtotek xizmatlarini berilgan. Bir saloni bo'lgan har viloyatda. Shuning uchun men aytdim bir girin, shudan bir to'liq ma'lumot oling deb, nima demadi meni? Bo'ldi. Shunda tez kunda g'ucha kiradi bu. Tez kunda g'ucha kiradi xohlasa.
Sağ tez günde, 1-2 gün içinde uzakıdan girerdim. Xuda xalasa, evvela xuda. Maladeyiz bunda. Şu yengilikte tınıtmışımız, halkımıza bolsa bolsun, halka bolsun. Maladeyiz. Şu hecet mesele, şu bizler hem halkımıza kullanılmışsa bizler hem söylenmiş. Sağ olasın Ömür Öykü. Kadırlı yurttaşlar, sizlerini kızıktıradığınız sorular buladığınız olsa, komentariye yazıp kaldırıyorlar sizler. Keyingi sapar, yine Ömür Öykü hem cevap verip ötüşe hareket et, doğru mu? Benim ağa koldan geçse, şu bir boy vakti ayarlamış şurada, siz geçeniz. Maladeyiz. Kolumuzdan geçti, işimiz hiç açık, bastayan işi. Ne oluyorsanız da bize soru cevaplarınızı hem mesela tayarımız. Ese kaytamız mısın? Sağ olun var, işleriniz Ahmet. Sağ olasın. Yurttaşlarımıza mışlayan Ahmet, sağ salamat bolsun da. Aslı bayağı bir like basıp yazıla. Çarçamın işçi verin ese sizden. Like'ını basamız ortakla. Yaksın Ömür Bey'e ya, sağ olasın. Kadırlı yurttaşlar videolarımız ne külliyimiz? Keyin videoları açı. Sağ olasınız. Salamat olasınız. Yine aytıp öttüler. Damaslarda, labolarda şartname açık. Benim ala geliveriz sizle. Yine Xarizm Avtotek Hizmat telefon nömrləri. Yine gördüğünüzde bunu ötken sapar. Aa, köp adam. Şunu bir pulunu aytıp öt. Aa, şu bir kaptiva beşini bir abzorunu kıl diyenler için yine. Panoramlı lük ortakla. İç koca salon polini. Yine. En cool variantı. Şu hayat kızımız tuvan günde pader geçecek miyiz? Kudak alalım. Maladeyiz. Alıp kudakım yakışı güllerimin yiyemiz. Ama çıkıyız. Alacak mısın? Ay maladeyiz. Neden sıfır at? Bagat. Bagattan mı?